Xalqımın incilər xəzinəsində aşk şəmşir kimi ləlim var mən. Belə belə çoxdur bizim Kəlbəcərin dahiləri, alimləri, ziyalıları, aşkları. Süzüleyen bulakları gözümde hasretinin cığırları yüzümde nece Kəlbəcərim qayasında yayan naxım yaş qoyub gəlmişəm qayasında naxış qoyub gəlmişəm yamacında baxış qoyub gəlmişəm nur gətirən yağış qoyub gəlmişəm el ob-
obası, el obası, derbederim ata yurdum Kelbecerim. Abur haya ismet Kelbecer'dedir. Axtar axsaqqalı gör ağ bir çayı. İnsanlığa hörmət Kəlbəcərdədir. Zirvədə şəmşir var, qurban atası. Məmməd yanıq kərəm, dağlar butası. Sücəyətin ahı ərşək atası. Ənvər kimi hikmət Kəlbəcərdədir. Təşəkkür edirik. Çox sağ olun Babək bəy, Ayaz bəy, dolğun müşahidə görə muğam üçlüyü. Bu çox yaxşı haldır. Yaxşı haldır nədir? Yaxşı hal, əziz tamaşaçılarımız, siz də mənimlə düşünürəm ki, bu an üçün razılaşacaqsınız. Dəyərli qonaqlarımız, siz də həmçinin. Əslində deyilən şeirlər, oxunan musiqilər insana o stimulu verir. O hissə aşılır ki, hər an ruhən səfərbər olursan. Yəni, vətənin keşiyində durmağa qalxan kimi hazır olursan. Mən az öncə dedim, musiqidən öncə biz indi hal-hazırda danışacağıq Kəlbəcər ədəbi mühitindən. O ədəbi mühit ki, Azərbaycan ədəbi mühitinə Kəlbəcər ədəbi mühiti çox dəyərli sənətkarlar bəxş edib.
Onların adın sizin vasitəsilə, ruhun sizin vasitənizlə İlham müəllim, siz Kəlbəcər Ədəbi Mühiti, sizin bu dəyərli kitabınız mənə çox fikirlərin açılmasına, çox tarixi həqiqətlərin açılmasına rəvac verdi. Biz kimlərin adını çəkməyə bilmərik. Aşıq Şəmşiri çəkə bilərik. Başdan ondan başlayaq. Ağdabanlı Qurban, Aşıq Bəsti. Davamı sizlə gedək, zəhmət olmasa. Sözümüzə dəstək olaraq deyim ki, Kəlbəcər Ədəbi Mühitinin tarixi çox qədim dövrlərə gedib çıxır. Lakin müəyyən tarixi siyasi proseslər üzündən Kəlbəcər Ədəbi Mühitinin son 200 illik dövrünü biz tədqiq eləyə bilmişik. Bu hansı məqamlarla bağlıdır? Bildiyiniz kimi Kəlbəcərin yerləşdiyi coğrafi ərazi tarixin müxtəlif dönəmlərində müxtəlif dövlətlərin tərkibinə qatılıb. Osmanlı Səfəvi döyüşlərində, sonradan Çarizmin Qafqaza gəlməsi və bu səbəblər üzündən Kəlbəcərin bugünkü taleyi kimi o vaxtki taleyi də çox oddan olubdan keçib. Kəlbəcər ədəbi mühitinin bizim araşdırmalarımız nəticəsində ortaya çıxan ən qədim yazarları Ağqız oğlu Piri, Molla Pənah Vakifin Süd qardaşı, o zamanı üçün tanınmış bir şair Kəlbəcərin Zar kəndində yazıb yaradıb. Və təəssüflər olsun ki, mən bayaq qeyd elədim, Sovet hökumətinin o repressiya illərində bizim ərəb əlifbası ilə olan əski əlifbaya qarşı maşın bizim əleyhimizə çıxırdı. Bütün əlyazmalar baxmayıb ki, bu dini kitabdır və yaxud şeirdir, hamısı məhv olunur. Və o ədəbi mühitin günümüzə çatan nümunələri ən çox Ağdabanlı Qurbanın və ondan sonraki mərhələnin yetirmələridir ki, mən Ağdabanlı Qurban haqqında bir balaca əlavə edeyim ki, o Böyük Azərbaycan sənətkarı Aşıq Ələsgərin yaxın dostu və eyni zamanda özü də çox zəngin yaradıcılığa malik bir sənətkar olub və Kəlbəcərdə Qurban Bulağı adlanan bir ədəbi məclis yaradı. O məclislərin, bəli... Bir məqamı qeyd edim ki, ədəbi məclislər araşdırmalar da göstərir ki, əsasən böyük şəhərlərdə və inzibati mərkəzlərdə yaranıb. Lakin nəzərə alsaq ki, Kəlbəcər o zaman çox böyük şəhər olmayıb və elə bir inzibati ərazi də olmayıb, bunun unikallığı oradadır. Həm də Ağdabanlı Qurban təkcə Ozan Aşıq sənəti üstündə yazıb yaratmayıb. O klasik ədəbiyyatı ərəb-fars dillərində yaxşı bildiyindən Kəlbəcər ədəbi mühitinə məxsus olan o Ozan Aşıq şeiri üslubunda yazılan başqa o klasik ədəbiyyatın istənilən digər nümunələrində də gözəl sənət nümunələri yaradır. Bəli. Sonradan Kəlbəcər ədəbi mühitinin mükəmməl şəkildə formalaşması 20-ci əsrə təsadüf edir. Əsas 19-cu əsrin axırı 20-ci əsrdən götürülür. Bu 20-ci əsrdə Kəlbəcər ədəbi mühiti çox böyük bir inkişaf mərhələsi keçib. Mən burada bir-iki tarixi məqamları da qeyd edim ki, Aşıq Şəmşir bu ədəbi mühitdə xüsusi bir simalardan biridir və nə ilə bağlıdır? Azərbaycan xalqının böyük oğlu Xaşari Səməd Vurunun Kəlbəcərə bir tarixi səfəri olur və burada Aşıq Şəmşirlə görüşür. Və o görüşdən təsiratdan doğan çox yazılar meydana gəlir. Bu təsirat bir rezonans yaradır Kəlbəcər mühitində. Yəni, həm də Səməd Vurunun xalq arasında o qədər populyar idi ki, şeirə, sənətə elə bir maraq yaratmışdı ki, hamı şeir yazmaq həvəsində idi. Elə bir növ bir intibat dövrü yaşayır. Və bu dövrdə nəzərə alsaq, 40-50-ci illərdən sonra Kəlbəcərdə silsilə yazarlar. Aydındır, bəli. Mən qeyd eləyə bilərəm, məsələn, Zal Cabbarlı, Qamışlı Rüstəm, Salman Uğurluyev, Bimar Əli, o dövrdən gələnlərdən gəlirəm. Sonraki 60-70-ci illərin yetirmələri, məsələn, Məmməd Aslan, Meytan Kəlbəcərli, Ənvər Rıza. Sonraki mərhələdə gəlir bugünkü məclisdə Misəyəf Zamanlı, Sücayət və qeyd edeyim ki, doğrudan yəni Kəlbəcərdə yazarlar o qədər çoxdur ki, İndi şeir, xalq kütləvi şəkildə şeir yazırsa, bu da faciədir. Yəni, hər sənəti bacaran yazmalıdır. Ancaq qeyd edeyim ki, mən o yazarlar haqqında danışıram ki, onlar püxtə yaradıcılığa məxsusdurlar. Yəni, həm istər poetik dolğunluq baxımından, şeiriyyətdə olan fəlsəfi, təsvir, bir məqamda qeyd edeyim ki, Kəlbəcər yazarları əsasən ovqat şeirləri 50-60-cı illərdə daha çox
Xatırınızda varsa, gəlin elə söhbət əsnasında da o şeylərdən dinləmiş olaq. İlham əm, çox özür istəyirəm, bir müdaxilə eləyəcəm. Siz Aşıq Şəmşirin adını çəkdiniz. Mənim onu çox sevdiyim şeylərdən birini də qeyd eləmişəm. Deyir, Şəmşir gərək, Mirsəyyət müəllim, mərd ocağın qalansın. Hər kəs çəkər, öz dilinin bəlasın. Qoy səni şir yesin, şir parçalasın, tülkü gölgəsində yatana qədər. Doğrudan da çox dəyərli poeziya nümunələridir, bəli. Yəni, o dövrdə əsasən insan, cəmiyyətin yaşadığı ictimai ovqat, insanın şəxsi ovqatı əsasən poeziyanın mövzusuydu.